Bir daha salam, axşamınız xeyir. Bugün sizə sınaq 5-i izah verəcəm Nərgiz Nəcəfin kitabından. 250 sınaq kitabından. Demək, ismin morfoloji və semantik quruluşu. Yəni tək isimlər və cəm isimlər. Birinci testimizdə bizdən singular, yəni tək isim istəyir. A variantında singular tək isimdir. Qoy, testə başlamamışdan qabaq onu da bildirim. Singular olacaq tək isim, plural olacaq cəm isim. Bizdən singular istəyirsə, cəm isimləri çıxmalıyıq. Hər testimizdə bir və yaxud da iki ədəd cəm isim ola bilər. A variantı doğru cavabdır. Cavab A variantıdır. Address, sonu SS olan isimlər təkdir. Athletics, elm adıdır, təkdir. Chocolate da, təbii ki, qidadır, sayılmayan isimdir, təkdir. Bu A variantında olan sözlərin hamısı tək isimdir. B variantında children, cəmdir, çıxdıq. C variantında clothes, cəmdir, çıxdıq. D variantında leaves, yarpaqlar, cəmdir, çıxdım. E variantında oxen, öküzlər, cəmdir, çıxdım. Cavab qaldı A variantı. İkinci testimizdə bizdən yenə singular istəyir, yəni tək isimlər istəyir. A variantında policeman, cəmdir. B variantında, aha, B variantı doğru cavabdır. Rubbish, zibil, sayılmayan isimdir, ona görə təkdir. News, xəbər, yenə sayılmayan isimdir, təkdir. Mountain, dağ, bu da təkdir. C variantında oxen, öküzlər, cəmdir. D variantında polis sözü, cəm isimdir. E variantında women, qadınlar, cəmdir. Cavab qaldı B variantı. Üçüncü testimizdə bizdən singular, yəni tək isimlər istəyir. A variantında trousers, cəmdir. B variantında teeth, dişlər, cəmdir. C variantı doğru cavabdır. Progress, inkişaf, sonu SS ilə bitir. Watermelon, qarpız. Money da pul. Sayılmayan isimdir. Money, ona görə də təkdir. D variantında postman, paştalyonlar, cəmdir. E variantında cattle, mal qara sürü, cəmdir. Cavab qaldı C variantı. Dördüncü testimizdə singular, yəni tək isim istəyir yenə. A variantında women, qadınlar, cəmdir. Çıxdıq. B variantında scissors, qayçı, cəmdir. C variantında shelves, cəmdir. D variantında poultry, quşlar, cəmdir. Shelves, rəflər deməkdir. C variantındakı shelves, rəflər. E variantında cavab doğru. Gymnastics, elm adıdır. Kitchen, mətbəx, yəni otaqdır. Glass da stakan ya da şişə deməkdir. Beşinci testimizə baxaq. Singular isimləri istəyir bizdən, yəni tək isimləri istəyir. A variantında geese, qazlar, cəmdir. B variantında people, cəmdir, cəmaat deməkdir. Scales, tərəzi, bu da cəm isimdir. Çünki iki hissədən ibarətdir. C variantında goods, mal əmtəə, cəmdir. D variantında, bəli, cavab D variantıdır. Physics, fizika, elm adıdır, təkdir. Tools, diş, təkdir. Politeness də nəzakət, mücərrəddir, yəni sayılmayan isimdir, təkdir. Cavab olacaq burada D variantı, E variantında da polis. Polis sözü cəm isimdir. Keçirik 6-cı testimizə. 6-cı testimizdə bizdən əksinə cəm ismi istəyir. İndi isə tək isimləri çıxmaq lazımdır. A variantında mouse, siçan, getdi. B variantında mathematics, riyaziyyat, tək isimdir, getdi. C variantında progress, sonu SS ilə bitir, ona görə təkdir, getdi. D variantı doğru cavabdır. Question, suallar, mice, siçanlar, parents, valideynlər. E variantında phonetics, tək isimdir. 7-ci testimizə baxaq. Plural, yəni cəm ismi istəyir. A variantında sadness, sonu SS ilə bitir deyə təkdir. B variantında mathematics, riyaziyyat, elm adıdır, təkdir. C variantında permission, icazə, təkdir. D variantında economics, iqtisadiyyat, elm adıdır, təbii ki, tək olacaq. Cavab qaldı burada cəm isimlər E variantı. Poultry, quşlar. Spectacles, eynək. Women də qadınlar olacaq. Cavab E variantı. 8-ci testimizə baxaq. 8-də bizdən plural isim istəyir, yəni cəm ismi istəyir. A variantında woman sözü var. Woman sözü təbii ki, tək isimdir. Bunun cəm olması üçün olmalıydı women, yəni mən dönüb men olmalıydı. Ona görə A variantı deyil. Keçirik digər variantlara. Bizdən plural istəyir. B variantında economics, bu tək isimdir, ona görə çıxdıq. Bizə cəm lazımdır. C variantında, bəli, cavab C variantıdır. Glasses, stakanlar, cattle, mal qara sürü, children, uşaqlar. D variantında news, təkdir. E variantında success,
Tekti. Çünkü sonu esnen bitir. Yani goşa esnen bitir. Eğer sözün sonu goşa esnen bitirse bu tekti. Cevap kaldı burada S variantı. 9. testimize bakaq. Plural yani cem ismi istiyor. A variantında grass. Sonu iki tane goşa esnen bitir. Çıxdıq. Tek isimdi bu. B variantında phonetics elm adı da fonetika. Tekti. S variantında permission icazə. Mücerred isimdi. Tekti. D variantı, bəli, cevap D variantıdır. Polis, cəm isimdir, bunu əzbərləmək lazımdır. Tiz, dişlər, cəm isimdir, bunun tək olması üçün iki dənə O lazım idi. Sportsman, bu da cəmdir. Bunun tək olması üçün bizə lazım idi sportsman. Cevap qaldı D variantı. Y variantında bilyard, bilyard sözü oyun adıdır. Baxmayaraq ki sözün sonunda S var, bu cəm isim deyil, bu tək isimdir. Keçirik 10. testə. Plural, yəni cəm isimlər istəyir. A variantında SS var. Təbii ki, SS-lər. Tidiness, səliqəlilik. Bu cəm isim deyil. B variantında gymnastics. Bu da cəm isim deyil, elm adıdır. C variantında news. Sayılmayan isimdir, təkdir. D variantında information. Təkdir, cavab qaldı. Y variantı. Lice, siçan, yox, siçan deyirəm. Mice siçanlardır. Lice bitlər. Lectures, mühazirələr. Languages, dillər. Cevap Y variantıdır. 11. testimizdə singular, yəni təki istəyir. Trousers, cəmdir. Çıxırıq. Ona görə bir olan variantları ataq. D variantı, Y variantı getdi. Oxen, öküzlər cəm isimdir. İkini də çıxırıq. A variantı ilə B variantı da getdi. Cevap qaldı S variantı. 3, 4, 5. Deməli, tək isim phonetics, fonetika. Dördüncü, actress, aktrisa. Beşinci, goose, qaz. Təkdədir. 12. testimizdə singular, yəni tək ismi istəyir. Birinci, leaves, yarpaqlar, cəmdir. Biri çıxıram və testlərin içərisində də rahat olmaq üçün bizə A variantı ilə S variantını çıxıram. Woman, doğrudur. İki ola bilər. Seaman, burada men var. Əgər seaman olsaydı, tək olardı. Üçü də çıxıram, çünki B variantı getdi. Çünki seaman, dənizçilər cəmsimdir. Bir də oxen, 6-cı testim, 6-da oxen öküzlərdir. Y variantında çıxıram. Cavab qaldı D variantı. 2, 4, 5. Woman, qadın. Advice, 4-cü də məsləhət. 5-ci address də ünvan. Keçirəm 13-cü testimizə. 13-cü testimizdə bizdən cəm ismi istəyir. Birinci SS var, hostess. Bu tək isimdir, çıxdıq. Ona görə də B variantına, Y variantını atıram. Physics, fizika tək isimdir. Ona görə D variantını da atıram. Cavab qaldı A yaxud da S variantı. Burada 6-cı sözümüzə baxsaq, news. Bu xəbər deməkdir. Bu sayılmayan isimdir. Sayılmayan isimdirsə, deməli tək isimdir. Ona görə S variantını da çıxdım. Cavab qaldı A variantı. 14-cü testimizdə plural, yəni cəm ismi istəyir bizdən. Demək progress tək isimdir. Ona görə biri çıxıram. D variantı getdi, Y variantı getdi. Sonra goods cəmdir, doğrudur. Polis cəmdir, doğrudur. Children da cəmdir. Ona görə də cavabımız olacaq 2, 3, 5. Amma 5-ci mouse, siçan bu tək isimdir. Ona görə 5-i çıxırıq test. Bir dəqiqə cəm istəyirsə, yox. Onda S variantı olmayacaq. Səhv yazdıq. Deməli, biz burada cəm istəyirsə 1 getdi. D variantı, Y variantı çıxdı. Sonra 5-ci nə çıxırıq? Siçan sözü tək isimdir. Sonra bilyard sözü oyun adıdır. Altında çıxıram. Cavab qaldı B variantı. 2, 3, 4-dür cavab. 2, 3, 4. Goods, mal, əmtəə cəmdir. Polis sözü cəmdir. Children sözü cəmdir. 15-ci testimizdə cəmdə olan isimləri istəyir. Birinci doğrudur. Burada trees, ağaclar cəmdədir. İkincidə child təkdir. İkini çıxdıq. Üçüncüdə grandparents cəmdədir, doğrudur. Dördüncü də news təkdədir. Earthquake təkdədir. Beşinci də statistics təkdədir. Çıxdıq. Altıncı da children doğrudur. Deməli 15-də cəmi istəyirsə cavab olacaq 1, 3, 1 də 6. 1, 3, 6. Yəni S variantı. Sonra keçirik 16-cı testimizə. 16-da bizdən plural istəyir, cəm istəyir. Birincidə hostess, sonu SS ilə bitir, tək isimdir. İkincidə cats, cəmdir. İkini götürə bilərik, amma testlərdən biri çıxaq. B ilə Y getdi. Üçüncüdə boys, oğlanlar cəmdir. Dördüncüdə egg, yumurta. Bu təkdir, ona görə dördü də çıxıram. A variantı da getdi.
Cevap qaldı S ilə D arasında. 5-ci testimizdə boxsız qutular cəmdir, amma 6-cı testimizdə progress bir də mathematics də tək isimdir. Ona görə 6-cı testdə çıxdıq, cavab qaldı D variantı. 2, 3, 5. 17-ci testimizdə singular, yəni tək ismi istəyir bizdən. 1-ci testdə oxun cəmdədir. Ona görə 1-i çıxaq. A variantı getdi. 2-ci testimizdə fizika doğrudur. Subject doğrudur. Fizika elm adıdır, təkdir. Subject fən deməkdir, təkdir. 3-cü testimizdə women, qadınlar cəmdir. Children, uşaqlar cəmdir. Ona görə D variantını, B variantında çıxdıq. Cavab qaldı E variantı. 2, fizika, bir də 4-cü tenis. Gəlin, baxaq görək, 5-də nə var? 5-də də polis var. Polis sözü təbii ki, bilirsiniz ki, cəm isimdir. 18-ə baxaq. 18-ci testimizdə bizdən singular, yəni tək isimlər istəyir. A variantında sheep. Hardan bilin bu cəmdir? Axı sheep-in təki də cəmi də eyni cür yazılır. Fikir verin burada xəbərimizi R götürüb. Yəni xəbərə baxacaqsınız. Baxın xəbər R. Yəni cəmdir. Ona görə də biri çıxaq testlərdən. Bizdən tək istəyir. Bir getdi. İkinci testimizdə the bird. Bu təkdir. İki düzgündür. Üçüncüdə a lot of gifts. Çoxlu hədiyyələr cəmdir. D variantını, Y variantını çıxdıq. Ona görə cavab qaldı burada B variantı 2 ilə 4. 2-də the bird quş, 4-də də neighbor qonşu. 5-ci testimizdə two deer, 2 maral cəmdədir. Hunters ovçular cəmdədir. Skins dərilər cəmdədir. 19-cu testimizə baxaq. Burada müftədə xəbərin uzlaşmasına da agreementə də fikir verməliyik. Burada a few deer, bir neçə maral deyirəmsə F-U-nun xəbəri cəmdə olmalıdır. Ona görə A variantı səhvdir. B variantında maral sözü belə cəmlənmir. Yəni S-lə cəmlənmir. Olduğu kimi qalmalı idi. C variantı doğru cavabdır. Cavab C variantıdır. D variantında many deer, çoxlu maral deyirsə, xəbərimiz is yox, are olmalı idi. Y variantında maral sözü S qəbul etmir. Maral sözünün təki də, cəmi də deer qalır. Heç vaxt deers deyə bir quruluşa rast gələ bilmərsiniz. 20-ci testimizə baxaq. Burada yenə demək düzgün cümləni istəyir bizdən. A variantında deyir ki, the farmer looked out of the window and saw a deer. Fermer pəncərədən baxdı, bir maral gördü. Məncə burada səhv yoxdur. Cavab A variantını qeyd eləyək. B variantında maral sözünü yenə S əlavə eləyib olmaz. C variantında 2 rəqəmindən sonra ox götürüb. Təbii ki, oxun cəmi belə olmur. Oxun olur. D variantında n artiklimiz var. N oxun yazıb. Təbii ki, oxun cəmdir. Öküzlər deməkdir. Yanında n gələ bilməz. E variantında some deers. Yenə maral sözünə s əlavə edib. Maral sözü ilə s işlənməz. Cavab qaldı A variantı. Dərsimiz bu qədər. İnşallah ki, qulaq asacaqsınız və gələn dəfə dərsə hazır gələcəksiniz. Diqqətinizə görə çox sağ olun.